Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Yaşayıram gəlir nəfəsim Vətən uğrunda döyülür nəfsim Sona qədər ölkəmə bağlıyam Çünki mən Azərbaycanlıyam Ürəyimdə coşur doğma nəğmələr Vətən sevgisində dəli qanlıyam Qəlbimdə əbədi Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bizi uzaq diyarlardan izləyən əziz həmvətənlərimiz. Hamınızı salamlayırıq. Mən Azərbaycanlıyam Milli Bilik Yarışması Azərbaycan haqqında yeni-yeni maraqlı məlumatlarla efirdədir. Bugün Azərbaycanı tanıyaq və tanıdaq şüarı intellekt meydanımıza Şırvan təmsilçilərinin biliyini yoxlayacaq. Elə bugün, qısa bir zamandan sonra Şırvan gənclərinin vətənimizi necə tanıdıqlarını kiçik sınaqdan keçirəcək. Çox maraqlıdır, bizi necə yarışma gözləyir. Ümid edirəm ki, intellektuallarımız məlumatlığı və hazır cavablığı ilə bizi sevindirəcəklər. Odur ki, zamanımızı itirməyək və dərhal iştirakçılarımızı sizə təqdim edək. Beləliklə, tanışlıq. Elmir Şirəliyev Samirə Hüseynzadə İlahə Bəşirli Əziz Ali Alışov Bilqeyis Abbasova Ayşə Qurbanova Xəyyam Əbilov Pərvin Əmirova Bəhruz Muradlı və Gülşanə Kəzimova Hörmətli tamaşaçılar, intellektuallarımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürünüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildiririk.
Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına da dərin təşəkkürümüzü bildiririk. İndi isə, hörmətli intellektuallarımız, sizə oyunumuzun qaydaları haqqında məlumat vermək istəyirəm. Bildiyiniz kimi, bizim milli birlik yarışmamız 3 turdan ibarətdir. Seçim, oyun və final turlarından və oyun zamanı mən hər turun şərtləri haqqında sizə məlumat verəcəm. Amma ilk seçim turumuz olduğu üçün onun haqqında məlumat vermək istəyirəm. Seçim turumuzun qaydaları isə belədir. Mən seçim sualını səsləndirirəm. Vaxt getdi deyirəm. Studiyada zil səs səslənir. Və siz yalnız bu səsdən sonra düymələri basırsınız və kimin işığı birinci yansa o cavab vermək hüququ qazanacaq. Düzgün cavab verilsə, iştirakçı bura dəvət olunacaq. Şərtlər aydındırsa, əlavə izahata ehtiyac yoxdursa, diqqətli olun, seçim sualı səslənir. Onu da deyim ki, seçim, bugün bütün seçim turlarımızın sualları Şirvanla bağlı olacaq ki, sizin üçün rahat olsun. Sual belədir. Bu qəsəbə Kür çayının Şirvan sahilində düzən sahədə yerləşir. Qəsəbədə yaşayan yaşlı sakinlərin məlumatına görə qəsəbənin adı Qəhrəman adlı şəxsin adı ilə bağlıdır. Məlumata əsasən həmin şəxs ötən əsrin əvvəllərində öz qohumları ilə birlikdə Şamaxıdan köçmüş, burada məskən salmışdı. Həmin şəxs Məkkə ziyarətinə gedib qayıtmış və o vaxtdan qəsəbə onun şərəfinə adlandırılmışdı. Vaxt getdi. İlahə Bəşirli birinci olub. İlahə xanım, buyurun sizin cavabınız. Hacı Qəhrəmanlı. Hacı Qəhrəmanlı deyirsiniz. Bəli, bu düzgün cavabdır. Hörmətli tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı İlahə Bəşirlidir. İlahə xanım, buyurun. İlahə xanım, xoş gördük. Uğurlar arzulayırıq sizə və ilk öncə özünüz haqqında tamaşaçılarımıza qısaca olaraq məlumat verin. Mən Bəşirli İlahə, 2001-ci ildə Şirvan şəhərində anadan olmuşam. 2007-ci ildə Elçin İmanov adına 10 nömrəli tam orta məktəbin birinci sinifinə daxil olmuşam və hal-hazırda Elçin İmanov adına 10 nömrəli tam orta məktəbin 11-ci şagirdiyəm. Üçüncü qrupa hazırlaşıram, tarix müəllimi olmaq istəyirəm. Pedagoji universitetdə yəqin ki, yoxsa Bakı Dövlət Bakı Dövlət. Maraqlarınız bəs? Maraqlarım, tarixi kitablar oxumaq. Aydındır, İlahi xanım. Arzu edirik ki, siz arzularınızda çatasınız. Və oyun turumuzun qaydaları. Oyun turumuzda 5 mövzu var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var. Və ümumilikdə 9 suala cavab verməli olacaqsınız. 2 dəfə auditoriyamıza müraciət edib kömək götürə bilərsiniz. Və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Şərtlər aydındırsa. Gəlin, keçə mövzu seçiminə, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. İlahə tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Salari hökmdarı Mərzban İbn Məhəmmədin mərkəzi hakimiyyətə tabi olmaqdan boyun qaçıran feodal hakimlərinin əl qolunu bağlamaq, vergi sistemində qayda qanun yaratmaq məqsədi ilə hazırladığı xüsusi sənəd necə adlanır? Vaxt getməsin qanunnamə. Təbii ki, bu qanunnamədir, düzdür. Sizin üçün asan sual oldu. Növbəti sual. 1920-1921-ci illərdə Sovet rejiminə qarşı təşkil olunan bu üsyana Cəmal bəy başçılıq edirdi. Bu hərəkat hansı qəzada baş vermişdi? Vaxt getsin. Vaxt getdi. Xan, vaxt bitdi, buyurun. Lənkəran qəzasında var. Lənkəran qəzası deyirsiniz. Bəli, bu Lənkəran qəzasındaydı, düzdür. Və üçüncü sual. 1795-ci ilin dekabrında Dərbəndi ələ keçirmə məqsədi ilə ölkəmizin ərazisinə hücum edən Rus qoşunlarına kim başçılıq edirdi?
Vaxt getdi. Vaxt bitdi və buyurun cavabınız. Tam cavab deməyəm, amma fikirləşirəm ki, bu siyan olar, amma kömək götürmək istəyirəm. Aha, əmin deyilsiniz, kömək götürmək istəyirsiniz. Buyurun, haqqımızdır. Bilən varsa, kömək eləmək istəyən varsa... Orxan Kərimov, Azərbaycan Turizm və Menecment Universiteti 1-ci kurs. Mənim fikrimcə bu, Zubovdur. Kim? Zubov. Sisyanovdan Zubov arasında qalmış. Başqa variantınız yoxdur. Yekaterinanın oğlu. Heç axıma gətirəmirəm. Bildiyim bir sualdır bu. Kim idi Yekaterinanın oğlu? Yekaterinanın oğlu. Hə, kim idi? Yəni o kim idi? Özdəki anasından fərqli olaraq, yəni o çıxıb gedir də sonra qalmır burada. Yekaterinanın oğludur. Mən sizdən, yəni cavab almalıyam. Yekaterinanın oğlu. Adım ya. Aleksandr. Aleksandrdır da. Axır bura gələn. Familiyasının yanına düşmürək. Aleksandr. Bu tarixdə məhz Dərbəndi ələ keçirmə məqsədi ilə gələn general o idi. Bizə də onun soyadı lazımdır. Cavabını. Sizin ikinci kömək şansınız da var. Köməkdə istifadə edirəm. Qəbul eləmirsiniz, bu versiyandan razılaşmırsınız. Xeyr. İkinci köməkdən istifadə eləmək istəyirsiniz. Kim? Yenə siz? Yadınıza düşdü. Həmən, deməli, iştirakçı, qonağımız bir yeni versiyayla da sizə kömək eləmək istəyir. Orxan Kərimov, Azərbaycan Turizm və Menecment Universiteti 1-ci kurs. Mənim fikrimcə bu, Pavel-dir. İlahə xanım. Cavabınız, qərarınız. Bu, Zubov olsun. Zubov olsun. Olsun Zubov. Qəbul edeyim cavabınızı? Qəbul edeyim. Qəbul elədim. İlahə xanım, bu Sisyanov deyil, təbii ki. Bu Zubov da deyil. Bu, Saveliyevdir. Saveliyev. Çox təəssüf, çox təəssüf. Sizə uğurlar arzulayırıq. Sağ olun, buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. İndiki Şirvan şəhərinin ərazisi 20-ci əsrin birinci yarısında müəyyən vaxtlarda bir rus generalının adına uyğun adlandırılmışdı. Bu hansı addı? Vaxt getdi. Bəhrus Muradlı. Bəhrus, buyurun cavabınız. Zubov. Necə? General Zubov. Hansı addır? Zubovka adlandırılır. Necə? Zubovka. Zubovka. General Zubovun şərəfinə. Düzdür. Hürmətli tamaşaçılar, növbəti iştirakçımız Bəhrus Muradlıdır. Bəhrus, buyurun. Bəhrus, xoş gördük. Uğurlar arzulayırıq sizə və buyurun özünüz haqqında məlumat. Mən 2001-ci ildə Şirvan şəhərində anadan olmuşam. Bu şəhərin 2 nömrəli tam orta məktəbində təhsil alıram. 2-ci qrupa hazırlaşıram, 11-ci sinifə. Əlavə nəsə? Yoxdur. Maraqlarınız yoxdur? Maraqlarım futboladır. Oynamağa, baxmağa? Baxmağa da, oynamağa da. Aynəndir. Bəhrus, bizim oyun turumuz haqqında məlumatınız yəqin ki, var. Şəhətlər aydındırsa sizin üçün. Buyurun, mövzu seçimi. Coğrafiya. Coğrafiya. Bəhrus coğrafiyanı seçdi, biz Bəhrusundan coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Xəzər dənizi ilə baş su ayrıcı silsilə arasında yerləşən iqtisadi coğrafi rayon hansıdır? Vaxt geçsin. Vaxt geçsin. Vaxt getdi. Vaxt dayansın. Dayansın. Mənim fikrimcə bu Quba-Xaçmaz İqtisadi Coğrafi rayonudur. Bu Quba-Xaçmaz İqtisadi Coğrafi rayonudur. Tamamilə doğrudur. Növbəti sual.
Dəmir aparan çayın hövzəsində 3277 metr yüksəklikdə yerləşən bu göl Respublikamızın ən yüksək dağlıq göllərindəndir. Buzlaq, yəni moren mənşəli olan bu göl hansıdır? Vaxt getdi. Vaxt dayansın. Dayansın. Mən zaldan kömək götürmək istəyirəm. Elə vaxt bitməmiş. Niyə dayı, nə fərq var? Sizin öz variantınız yoxdur. Yox. Müraciət edək auditoriyamıza. Auditoriya bugün maşallah çox aktivdir. Deməli, dəmir aparan çayın hövzəsində 3277 metr yüksəklikdə yerləşən bu göl Respublikamızın ən yüksək dağlıq göllərindəndir. Moren mənşəli, buzlaq mənşəli olan bu göl hansıdır? Bəlkə özünüz cavab verirsiniz? Özüm cavab vermək istəyirəm. Böyük Alagölündən kiçik Alagöl arasında qalmışam. Məncə 3277 metr yüksəklikdə yerləşir. Bu, haqqında danışdığımız göl. Çox yüksəklikdə yerləşir. Böyük Alagöl deyəcəm. Böyük Alagöl deyirsiniz. Qəbul edeyim cavabınızı? Eləyin. Elədim. Dediniz, coğrafiyadan aranız yaxşıdır. Amma bəlli oldu ki, hələ təkmilləşdirilməli çox şey var. Çünki bu, Tufan göldü. Təəssüf. Tufan göldü. Bəruz, təşəkkür edirəm, uğurlar sizə. Buyurun. Əziz tamaşaçılar, biz keçid alırıq növbəti seçim turumuza. Sual belədir. İndiki Şirvan şəhəri neçənci ildən Respublika tabeli şəhər statusu almışdı. Həmin dövrdə o Əli Bayramlı adlanıb. Vaxt getdi. Xəyyam Əbilov birinci olub. Xəyyam, buyurun cavabınız. 1954-cü ildə. Səhvdir cavabınız. Bir də. Vaxt getdi. Birgeys Abbasova. Buyurun. Mənim fikrimcə 1959-cu ildə. 59? Bəli. Səhvdir cavabınız. Şirvan şəhəri neçənci ildən Respublika tabeli şəhər statusu almışdı? Vaxt getdi. Pərvin Əmirova, Pərvin xanım. Fikrimcə bu, 1956-cı ildə. Səhvdir cavabınız. Bir də cəhd eləyək. Cəhd eləyək. Vaxt getdi. Elmir Şirəliyev. Elmir, buyurun. Mənim fikrimcə bu, 1924-cü ildə. 24-də? Bəli. Səhvdir cavabınız. Vaxt getdi. Əziz Ali Alışov, buyurun. Mənim fikrimcə 1963. 1963. Fikriniz tamamilə doğrudur, 63-cü ildə. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Əziz Ali Alışovdur. Əziz Ali, buyurun. Əziz Ali, xoş gördük. Uğurlar sizə və gəlin tanış olaq əvvəlcə, buyurun. Mən Alışov Əziz Ali, 2001-ci ildə Şirvan şəhərində anadan olmuşam. Onun sonra tam orta məktəbdə təhsil alıram. Hal-hazırda ikinci ixtisas qrupu üzrə hazırlaşıram Dövlət İdarəçilik Akademiyasını. Xüsusi maraqlarım idmanla maraqlanıram. Boş vaxtlarında bədii kitablar oxumağı sevirəm. İdmanla maraqlanırsınız, yəni? Daha çox futbol. Futbol? Bəli. Hansı komanda hazır keçirirsiniz? Barcelona. Barcelona. Əziz Ali, sizə uğurlar bir də və oyun turumuz haqqında məlumatınız var. Yəqin ki, gəlin keçə mövzu seçiminə. Buyurun. Coğrafiya. Coğrafiya. Əziz Ali coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Böyük Qafqazın şimal şərqindən axan Qaraçay hansı inzibati rayonun ərazisində Xəzər dənizinə qovuşur? Vaxt getdi.
Böyük Qafqazın şimal şərqindən axan Qaraçay hansı inzibati rayonun ərazisində Xəzər dənizinə qovuşur? Versiyan var. Hansı? Xaçmaz fikirləşirəm. Eləmi? Qəbul eləyin versiyanızı. Xaçmaz dediniz. Qəbul eləyin. Olsun, xaçmaz. Qəbul etdim. Əzizalı, bu xaçmazdır, düzdür. Növbəti sual. Ağsu inzibati rayonu hansı iqtisadi coğrafi rayonun tərkibində yerləşir? Ağsu. Vaxt gəlməsin. Buyurun. Dağlıq Şirvan, Şamaxı. İki adı var da. Yəni. Dağlıq Şirvan, Şamaxı. Dağlıq Şirvan. Düzdür. Və üçüncü sual coğrafiyadan. Hündürlüyü 3427 metr olan Kəti Dağ zirvəsi hansı silsilədə yerləşir? Vaxt kəlməsinin Şərqi Göyçə. Şərqi Göyçə silsiləsi deyirsiniz. Şərqi Göyçə silsiləsində yerləşir, düzdür. Beləliklə, əzizalı, biz coğrafiyanı bitirdik, daha doğrusu siz bitirdiniz və növbəti mövzuya keçməliyik. Buyurun. Olsun tarix və etnografiya. Tarix və etnografiya olsun. Əzizalı tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Ana xaqanlığının ata xaqanlığı ilə əvəz olunduğu dövr hansıdır? Vaxt gedməsin, erkən Tunus və yaxud da Kürəraz mədəniyyəti dövrü. Erkən Tunus. Tunç dövrü. Bəli. Düzdür. Növbəti sual. İkinci Dünya Müharibəsi dövründə bu diviziya Kerç, Rostov, Stavropol yaşayış məntəqələrinin azad edilməsində iştirak etmişdi. Simferopol diviziyası adı verilən bu diviziya hansıdır? Yəni onun nömrəsi. Vaxt getdi. Azərbaycanlılardan ibarət bir neçə diviziyası var idi. Çox böyük qəhrəmanlıqlar göstərmişdilər. Və onlardan biri də bax bu diviziyadır. Simferopol diviziyası adı verilən bu diviziya. Və bu diviziya hansıdır? Diviziyaların adlarını biləm. Sadəcə olaraq ayrılmaq çətindir. Bilən varsa kömək. Niyə ki? Bu Simferopol diviziyası. Onun belə deyək, qeyri-rəsmi adı. Amma onun nömrəsi var idi. Kömək götür. Kömək götürürsünüz. Buyurun xanım. İmanova Sevda, Məftun Osmanov 20 sayı tam orta məktəbdə təhsil alıram. Mənim fikrimcə bu 77-ci diviziyadır. Sevda xanım deyir ki, bu 77-ci diviziyadır. Olsun 77-ci diviziya. Olsun. Yəni razılaşırsınız. Biz də razılaşdıq və Sevda xanıma təşəkkürlər, çünki bu 77-ci diviziyadır, düzdür. Və üçüncü sual tarix və etnografiyadan. Səfəvilərlə Osmanlılar arasında bağlanmış Kirmanşah sülh müqaviləsinə əsasən İrəvan, Gəncə, Şamaxı, Şirvan bölgələri Osmanlılara verildi. Osmanlılara. Osmanlı dövləti isə Həmədan, Kirmanşah, Ərdəbil və Təbrizi Səfəvilərə qaytarmağa razılıq verdi. Sözü gedən bu müqavilə neçənci ildə imzalanmışdı? Vaxt gedməsin, 1732-ci il, yanvar 16. 16 yanvar, 1732-ci il, tamamilə doğrudur. Biləliklə, əzizalı, tarix və etnografiyada bitdi. Və bir mövzu, üç sual qalıb. Buyurun. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Əzizalı, dil və ədəbiyyatı seçdi. Biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Bu termin fransız sözüdür. Mənası əsərdə təsvir olunan mahiyyət və hadisənin özü deməkdir. Ekspozisiya, zavyaska, kulminasiya, razvyaska, final kimi mərhələləri olan bu ədəbi termin hansıdır? Vaxt getdi. Vaxt getdi.
Əzizalı. Buyurun, cavabınız varsa. Sujet. Sujet. Bəli, bu sujetdir, düzdür. Növbəti sual. Ürək ağrısını ovmazlar. Bu cümlə şəxsə görə cümlənin hansı növündədir? Vaxt geçsin. Vaxt getməsin, ümumi şəxsə cümlə. Ümumi şəxsi cümlə deyirsiniz. Bəli, bu ümumi şəxsi cümlədir, düzdür. Və sonuncu, dokuzuncu sual. Abbasqulağa Bakıxanovun birinci elmi əsəri olan bu əsər fars dilinin qrammatikasına əsr olunmuşdu. Əsər 1828-ci ildə yazılmışdı. Girişdən hərflər, kəlmələr və cümlə adlı üç fəsildən ibarət olan bu elmi əsər hansıdır? Vaxt getdi. Buyurun, vaxt bitdi, əziz alı. Kömək götürürüm. Kömək götürürsünüz. Olsun. Yəni, özünü seçin ki, sonra... Murad. Əhmədi Murad, Şirvan şəhər 20 saat tam orta məşrəb. Mənim fikrimcə bu, qanun qüçüsü. Muradın fikrincə bu əsərin, elmi əsərin adı qanun-ı qüçüsüdür. Siz nə deyirsiniz? Başqa versiyan yoxdur, razılaşıram. Razılaşırsınız. Əzizalı, siz bilirsiniz, Bakıxanov öz lirik şeirlərini hansı təxəllüslə yazmışdır? Qüçsə təxəllüsü ilə. Bəli, və üç fəsildən ibarət olan bu elmi əsər, Murad, sizə təşəkkürlər, qanunu qüçsə adlanmışdır, düzdür. Beləliklə, bu 9-cu sualı idi, ona da düzgün cavab verdiniz Muradın köməyi ilə və siz finaldasınız, təbrik edirəm, buyurun. Əzizalı, finalda uğurlar sizə. Çox sağ olun. Buyurun. Əziz tamaşaçılar, biz isə keçirik növbəti seçim turumuza. Sual belədir. Şirvan şəhəri əsasən hansı düzdə yerləşir? Vaxt getdi. Xəyyam Əbilov. Xəyyam, buyurun. Mənim fikrimcə Şirvandır. Şirvan şəhəri əsasən... Şirvan düzdə yerləşir, düzdür. Beləliklə, növbəti iştirakçımız Xəyyam Əbilovdur. Xəyyam, buyurun. Xəyyam, xoş gördük. Necəsiz? Yaxşı. Həyəcanlısınız mı? Biraz. Biraz? Biraz ola bilər. Amma normadan artıq olmasın. Xəyyam, sizə uğurlar və gəlin əvvəlcə özünüzü təqdim edin. Mən Əbilov Xəyyam, 2001-ci ildə Sabirabad rayonunda anadan olmuşam. 2007-ci ildə Şirvan şəhər 11 nömrəli məktəb, Tahir Bağov adına 11 nömrəli məktəbə daxil olmuşam. Hal-hazırda orada təhsil alınam. İkinci ixtisas qrupu üzrə hazırlaşıram. Bu qədər. İkinci ixtisas qrupu üzrə hansı ali təhsil ocağına? İqtisad Universitetinə. İqtisad Universitetinə. İqtisadçı olmaq istəyirsiniz. Bəli. Sizə uğurlar və Xəyyam, gəlin keçək mövzu seçiminə. Buyurun. Coğrafiya. Coğrafiya. Xəyyam coğrafiyanı seçdi, biz Xəyyamdan coğrafiya mövzusunda oyunumuza başlayırıq. Xəyyam, Qapıcıq, Camışdağ, Babadağ, Hinaldağ, Qızılboğaz sadalanan zirvələrdən hansı Böyük Qafqaz dağlarında yerləşir? Vaxt getdi. Babadağ. Deməli, cavabınız? Babadağ. Babadağ. Babadağ Böyük Qafqaz dağlarında yerləşir, düzdür. Növbəti sual. Respublikamızın hansı ölkə ilə sərhədlərinin uzunluğu 391 kilometrdir? Vaxt getsin. Bə. Vaxt getdi.
Rusya. Tak. Buy. Rusya Federasyası. Deməli cavabınız Rusya Federasyası. Rusya Federasyası ilə deyirsiniz. Respublikamızın 391 kilometrlik sərhədimiz Rusiya ilədir. Düzdür? Və üçüncü sual. Bu aşırım Zəngəzur silsiləsində yerləşir. Mütləq yüksəkliyi 2346 metrdir. Söhbət hansı aşırımdan gedir? Vaxt getdi. Biçənək aşırımı ola bilər. Biçənək aşırımı. Biçənək aşırımı deyirsiniz. Bəli. Tamamilə doğrudur. Xəyyən, beləliklə coğrafiyanı asanlıqla demək olar ki, keçdiniz, amma mövzunu dəyişməliyik. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Xəyyəm tarix və etnografiyanı seçdi. Biz Xəyyəmdən tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Tarix və etnografiyadan birinci sual. Sovet rejiminə qarşı ilk güclü silahlı çıxış 1920-ci il may ayının 25-26-sında bu şəhərdə baş verdi. Üsyanın əsas qüvvəsini yeni hökumətə itaatsizlik göstərən Azərbaycan Milli Ordusunun bölmələri təşkil edirdi. Bu hansı üsyan idi? Vaxt getməsin, Gəncə üsyanı. Tamamilə doğrudur, Gəncə üsyanı. Növbəti sual. Fətəli xanın oğlu olan bu şəxs qardaşı Əhməd xandan sonra hakimiyyətə gəlmişdi. 19 il Quba xanlığını idarə edən bu xan kimdir? Vaxt getdi. Buyurun, Xəyyəm. Köməkdən istifadə eləməyiz. Kömək istəyirsinizsə, buyurun, müraciət edə bilərsiniz. Kim? Kim? Murad, buyurun. Əhmədi Murad, 20 saat tam orta məşdəb. Mən fikrimcə bu, Şeyx Əli xandır. Muradın fikrincə bu, Şeyx Əli xandır. Olsun, Şeyx Əli. Niyə belə inamsız olsun? Əmin deyirsiniz bu, ki bu variant... Heç bir cavab versiyam yoxdur. Heç bir cavab versiyamız yoxdur. Ona görə sizin başqa bir çıxış yolunuz yoxdur. Yalnız siz Muradın versiyayla razılaşmalısınız, razılaşırsınız və düz edirsiniz. Çünki bu Şeyx Əli xan idi, düzdür. Belə, bir köməyiniz getdi və tarix və etnografiyadan üçüncü sual. 1494-cü ildə Ağqoyunlu Rüstəm Mirzənin ordusu ilə Qızılbaşlar arasında baş verən bu döyüşdə sonuncular məğlub oldular. Sultan Əlinin həlak olması ilə nəticələnən bu döyüş hansıdır? Vaxt getdi. Xəyyəm, vaxt bitdi. Xəyyəm. Köməkdən istifadə. Kim? Elə bəyək üçün. Murad. Murad. Əhmədi Murad, Şirvan şəhəri 20 saat tam orta məşdəb. Mənim fikrimcə bu şəməsi döyüşüdür. Muradın fikrincə bu şəməsi döyüşüdür. Yadınızda düşdü mü? Bəli, bəli. Elə başa düşünür ki, qəbul edirsiniz Muradın səsləndirdiyi versiyanı. Murad, təşəkkürlər sizə. Bu şəməsi döyüşüydü, düzdür. Xəyyəm, çox təəssüf ki, bütün köməkləriniz getdi. Qarşıda sizi bir mövzu və üç sual gözləyir. Çünki tarix və etnografiya mövzusu bitdi. Və üçüncü mövzu olaraq siz hansı mövzunu seçirsiniz? Ümumi. Ümumini. Xəyyəm ümumi mövzunu seçdi. Biz Xəyyəmlə ümumi mövzuda oyunumuzu davam etdiririk. Sual belədir. Bu yeməyin adı... Zəhərli bir ilanın adı ilə eynidir.
Sözü gedən bu yeməyimiz, xörəyimiz hansıdır? Vaxt getdi. Bu yeməyin adı zəhərli bir ilanın adı ilə eynidir. Bu hansı yeməyimiz, xörəyimizdir? Hansıdır? Yadıma düşür. Yadınıza düşmədə bilər, amma yoxdur versiyanız, ilanları da tanımırsınız, elə çıxır. Xeyr, təəssüf. Zaldan soruşaq. Elə bir yemək varmış. Oo, elə bir yemək var. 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 Xəyyam, çox təəssüf. Yeməyi tanımasasa, ilanı tanımalıydı. İlanı tanıyırdı. İlanı, pəs Gürüzə belə bir yemək var. Çox tatlıdır, məsləhətlidir. Sizə uğurlar, çox sağ olun xəyyam. Buyurun. Hörmətli tamaşaçılar, biz keçirik növbəti seçim turumuza. Sual belədir. Şirvan şəhərinin bu qəsəbəsi şəhərin əsas hissəsindən fərqli olaraq Kür çayının sağ sahilində yerləşir. Qəsəbənin ərazisində Azərbaycanda ilk pambıq təmizləmə zavodlarından biri olan Əli Bayramlı pambıq təmizləmə zavodu 1920-ci ildə işə düşmüşdür. Bu qəsəbə hansıdır? Vaxt getdi. Gülşanə Kazımova birinci oldu. Gülşanə xanım, buyurun cavabınız. Mənim fikrimcə bu Çılpaqlı qəsəbəsidir. Hansı? Çılpaqlı. Səhvdir cavabınız. Bir də. Vaxt getdi. Bilgeys Abbasova, Bilgeys xanım, buyurun. Mənim fikrimcə bu Bayramlı qəsəbəsi. Bəli, bu Bayramlı qəsəbəsidir, düzdür. Hörmətli tamaşaçılar, növbəti iştirakçımız Bilgeys Abbasovadır. Bilgeys xanım, buyurun. Bilgeys xanım, xoş gördük. Necəsiniz? Şükürüm, siz necəsiniz? Biz də yaxşıyıq, sizə uğurlar arzulayırıq və özünüz haqqında məlumat verin. Mən Abbasova Bilgeys, 2000-ci il Şirvan şəhərində anadan olmuşam. 2007-ci il Şirvan şəhər Tahir Babun 11 nömrə tam orta məktəbindən daxil olmuşam. Hal-hazırda həmin məktəbin 11-ci sinif şagirdiyəm. İkinci ixtisas qrupu üzrə hazırlaşıram. Müəllim olmaq istəyirəm, coğrafiya müəllimi. Pedagoji universitetdə hazırlaşıram. Boş vaxtımız o qədər olmur, olanda da ki, musiqi və ya kitab oxumaq. Aydındır. O aydındır ki, boş vaxtımız olmur. Sizə uğurlar arzulayırıq. Və Bilgeys xanım, 5 mövzumuz var. Heç soruşum, hansı mövzunu seçəcəksiniz? Coğrafiya. Amma soruşmalıyam. Coğrafiya. Coğrafiya. Bilgeys coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Coğrafiyadan birinci sual. Yuxarı Şırvan kanalı Mingəçevir su anbarından başlayır. Bəs baş mil kanalı haradan başlayır? Vaxt getdi. Təsəvvür edin ki, şagirdlərinizdən biri sizə belə bir sual verildi. Bəs, Bilgeys müəllimə, baş mil kanalı haradan başlayır? Götürürəm kömək. Var kömək eləyən, buyurun. Mən Sadıq Hüseynov adına bir nömrəli tam orta məktəb liseyindən gəlirəm. Muradlı Toğru. Məncə bu, Mil Muğandır. Mil Muğan. Mil Muğan su qovşağı. Razıyam. Su qovşağı dedilər. Razıyam. Razısınız. Toğrul, çox sağ olun. Bu, Mil Muğan su qovşağıdır. Aras çayı üzərindəki. Üzdür. Ay, Bilgeys xanım. Coğrafiya müəllimi olmaq istəyirsiniz. Növbəti sual. Böyük və kiçik ala göllər mənşə baxımından hansı göllər qrupuna aiddir? Vaxt getdi. Böyük və kiçik ala göllər mənşə baxımından
tədbirlər görülür. Hansı gözləyirlər? Tektonik mənşəli göllər. Tektonik mənşəli göllər deyirsiniz. Bəli, bu tektonik mənşəli göllərdir, düzdür. Üçüncü sual. Bu neft kəməri 2003-cü ilin ikinci rübündən 2005-ci ilin aprel ayına qədər inşa edilmişdi. Kəmərin uzunluğu 1768 kilometrdir. Azərbaycan neftini Xəzər dənizindən Türkiyəyə, oradan Aralıq dənizi vasitəsilə Avropa bazarlarına nəqlini həyata keçirən bu kəmər hansıdır? Bakı-Tbilisi-Ceyhan. Bəli, bu Bakı-Tbilisi-Ceyhandır. Belə, coğrafiya bitdi. Ümumi. Həyəcan da bitsin, Bilqeyis xanım. Azaldı. Azaldı. Azaldısa yaxşıdır. Və növbəti mövzuya keçməliyik. Ümumi. Eləmi? Ümumi, olsun. Bilqeyis ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Maraq üçün soruşun. Bəs, tutaq ki, ümumini keçdiniz, bitirdiniz. Üçüncü mövzu nə olacaq? Dil ədəbiyyat yəqin ki. Ümumidən birinci sual. Qobustan qaya üstü rəsmlərdə hansı milli rəqs növü müşahidə edilir? Yallı. Yallı. Yallı, düzdür. Azərbaycan Milli Elmlər Akademiyasının Dilçilik İnstitutu kimin adını daşıyır? Vaxt getdi. Buyurun. Kimə götürürəm? Götürürsünüz, götürün. Buyurun, Murad. Əhmədli Murad, Şirvan şəhəri 20 saat tam orta məşələb. Mənim fikrimcə bu, İmam Əddin Nəsim idi. Murad deyir ki, Dilçilik İnstitutu Nəsiminin adını daşıyır. Razılaşıram. Razılaşırsınız. Milli Elmlər Akademiyasının Dilçilik İnstitutu Nəsimi adınadır, düzdür. Üçüncü sual, görüntülü sualdır. Və həm də musiqili sualdır. Gəlin izləyək. Eşim üstə layla çaldı. Gecələr süpətək qadamı aldı. Eşim üstə layla çaldı. Gecələr süpətək qadamı aldı. İsti nəfəsini həmişə yaz bilmişəm. Olub ki, mən sənin qədrini az bilmişəm, əziz ana. İzlədiyiniz fragmentdə böyük müğənnimiz Rəşid Behbudovun ifasında hansı mahnı səslənir? Ana mahnısı səslənir. Sözləri İslam Səfərliyə məxsus olan bu mahnının bəstəkarı, Evlənmək istəyirəm, Yenilməz Batalyon kimi filmlərində bəstəkarıdır. Sözü gedən bu bəstəkar kimdir? Vaxt getdi. Böyük çox tanımız bəstəkarımızdır. Adı hər gün səslənməsə də, böyük töhfələri var Azərbaycan müziklərində. Ana mağnısı da onun yaracılığındakı zirvələrdən biridir. Arif Məlikov deyək ki, Və təəssüflər olsun ki, köməyiniz yoxdur.
heç kimdən soruşa bilmirik, kömək ala bilmirik. Ona görə cavabınız? Arif Məlikov. Arif Məlikov. Qətiyyətli insana oxşayırsınız, Bilqeyis xanım. Tərəddüd etmədən cavab verirsiniz. Dediyinizi təsdiqləməyə çalışırsınız. Çox təəssüf olsun ki, bu dəfə səhvə yol verdiniz. Bu Arif Məlikov deyil. Bu Cangir Cangirovdur. Çox təəssüf, Bilqeyis xanım. Cangir Cangirov. Bilqeyis xanım, uğurlar sizə. Çox sağ olun. Sağ olun. Buyurun. Hörmətli tamaşaçılar, beləliklə bir finalçımızla biz keçid alırıq final turumuza. Beləliklə, final. Hörmətli tamaşaçılar, beləliklə biz final turundayıq və bugünkü yarışmamızın finalında bir finalçımız, bir iştirakçımız var və mən final turuna dəvət eləmək istəyirəm finalçımızı. Buyurun, Əzizalı Alışov. Əzizalı, final turunda sizi salamlayıram və finala gəlib çatmağınız münasibəti ilə sizi təbrik edirəm və uğurlar arzulayıram. Əslində, final turumuzun öz qaydaları var və onlar seçim turumuzun qaydaları ilə eynidir, amma siz bugün finalda tək olduğunuz üçün qaydalar belə olacaq. Sizə final sualını səsləndirəcəm. 20 saniyə vaxt verəcəm düşünməyə və sonradan sizdən cavab istəyəcəm. Belə, hazırsızsa, final sualı. Bu xanım Eldənizlər Atabəylər dövlətinin hökumdarı Məhəmməd Cahan Pəhləvanın arvadı olmuşdu. Məhəmməd Cahan Pəhləvan Təbriz şəhərini Asungurilərdən geri aldıqdan sonra bu xanım Təbrizə köçmüş və sonralar şəhər hakimi olmuşdu. 1210-1211-ci illərdə Azərbaycan torpaqlarına dağıdıcı basqın edən Gürcülər Mərəndi talan etdikdən sonra Təbrizi mühasirəyə aldılar. Bu zaman şəhər hakimi olan bu xanım çoxlu pul, daş-qaş və sənətkarlıq məhsulları verib şəhəri dağıntıdan qurtarmışdı. Haqqında danışdığımız bu cəsur xanım kimdir? Vaxt getdi. Beləliklə, Əzizalı, vaxt bitdi. Cavabınız? Mersiya, Zahida, Zahida xatın. Versiyanız Zahida xatın. Amma bizə versi yox, cavab lazımdır. Bunu cavab kimi qəbul edeyim. Əzizalı. Versiyanızı cavab kimi qəbul edeyim. Başqa variantım yoxdur. Həqiqətən də sizin yəni başqa variantınız yoxdur. Ya çünki nə kömək şansınız var. Ona görə? Zahida xatın. Zahida xatın. Qəbul elədim. Eldənizlər, Atabəylər dövləti haqqında bəs. Bir də nə danışa bilərsiniz bizə? 1136-cı ildə yaranıb, Atabəy Şəmkətin Eldəniz tərəfindən. 1100... Sonra Məhəmməd Cahan Pəhləvan olub hökumdarı, sonra Qızıl Arslan. Paytaxtı əvvəl Naxçıvan, sonra Həmədan, sonra Təbriz olub. Sonuncu hökumdarı Özbəy olub, səfədən biləmiz. Monqolların hüzum nəticəsində suqut edəyib. Yəni, ümumi məlumatınız var, belə deyək. Dediniz ki, ikinci hökumdarı Məhəmməd Cahan Pəhləvan olub. Dediyiniz də Zahidə xatın. Məhəmməd Cahan Pəhləvanın arvadı olub. Bəli, Zahidə xatındır, düzdür.
Elzalı, təbrik edirəm sizi. Bugünkü yarışmamızın qalibisiniz. Buyurun. Təbriklər Əzizalı. Sizin hədiyələriniz, mən Azərbaycanlıyam, Milli Birlik Yarışmasının qalibi Gənclər və İdman Nazirliyinin hədiyəsidir, diplomudur. Bu da Notebook, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyəsi. Onu da qeyd edim ki, bugünkü yarışmamızın qalibi kimi qarşıdakı yarışmalarımızda, oyunlarımızda Şirvanı təmsil edəcəksiniz və ilin qalibi adı uğrunda mübarizə aparacaqsınız. İndi isə sizin ürək sözləriniz varsa deyə bilərsiniz. Mən bu qələbə, qələbəmə görə öz müəllimlərimə, bir də valideynlərimə burdan təşəkkürümü bildirirəm. Həm də onlara burdan salam yollayıram. Bir də mən fəxr edirəm ki, mən Azərbaycanlıyam. Çox sağ olun. Biz də sizi təbrik edirik və əlvida demirəm, elə görüşənə də deyirəm. Çox sağ olun, təbrik edirəm. Buyurun. Əziz və istəkli tamaşaçılarımız, bugünkü yarışmamız da belə sona çatdı. Qədim Şirvan elinin gəncləri öz xatirələrinə həkk edəcəkləri bir günü yaşadılar. Biz də bu günü onlarla birlikdə yaşadıq. Qoy ömrümüzə yazılan hər günümüz mənalı və yadda qalan olsun. Gələn həftə yenidən görüşəcəyik və yenidən Azərbaycanı tanıyaq və tanıdaq deyib, bilik meydanımızda maraqlı bilik mübarizəsini izləyəcəyik. Bugünlük isə bu qədər. Hələlik!